Digər bir mövzumuz var. Afrikadan gəlib Azərbaycanda deputat oldum. Və əziz dostlar, hörmətli rejissorumuz, burada deyəsən kimsə bir tərbiyəsizlər var. Yazırlar, dərhal blok et. Üzr istəyirəm əziz dostlar, dəyərli tamaşaçılar. Üzr istəyirəm dəyərli dostlar. Hörmətli rejissorumuz xəbərləri təqdim edib. Təqdim edənə qədər bu adı blok et. Blok et. Əziz dostlar, dəyərli tamaşaçılar, davam edirəm dostlar. Afrikadan gəlib Azərbaycanda deputat seçilən. Əlbəttə, Afrikalı deyil, ha dostlar. Siz elə bilərsiniz ki, kimsə bizim məşhur futbol mafiyamız futbolçu gətirib Afrikadan, Afrikadan gətirilən yaşıl meydanlarda oynayan futbolçu dərhal Milli Məclisə yönəlib. Yox, Afrikadan görək kim gəlib. Kim gəlib, bunu diqqətinizə çatdıracaq. Həmən diqqətinizə çatdıracaq dostlar. Əziz dostlar, dəyərli izləyicilər, bəyənin, paylaşın, kanala da abunə olmağı unutmayın və Afrikadan gəlib Azərbaycanda deputat oldu. Kimdir bu? Hörmətli rejissorumuz, şəkilləri də təqdim et. Mərkəzi Seçki Komissiyası növbədən kənar parlament seçkilərinin ilkin nəticələrini ictimaiyyətə təqdim edib. Unikal Az xəbər verir ki, Azərbaycanın Rusiyadakı fövqəladə və səlahiyyətli səfiri olan Polad Bülbüloğlu 124 saylı Şuşa Ağdam Xocavənd seçki dairəsindən 55,9% səslə öndədir. Dostlar, mən bir haşiyə çıxım. Niyə, baxın, namizədlər 55%, 45%, 69%, nə bilim nə, yüksək faizlər yoxdur. Bu barədə də danışacağım. 55%, 45%, 43%, 42%. Bax, bu faizlərlə də bağlı danışacağım. Görək, statuslarda bu barədə nə yazırlar? Nə xəbərdarlıqdır? Çox maraqlı bir, hətta müxalifət düşərgəsində təmsil olunduğu deyilən və buna görə parlamentdə yer almış deputatları da tənqid edənlər var. Bu barədə danışacaq. Davam edirəm dostlar. Azərbaycanın Rusiyadakı fövqəladə və səlahiyyətli səfiri olan Polad Bülbüloğlu 124 saylı Şuşa Ağdam Xocavənd seçki dairəsindən 55,9% səslə öndədir. Polad Bülbüloğlu 2006-cı ildən Azərbaycanın Rusiyadakı səfiri idi. Ondan başqa daha 3 diplomatımız parlament seçkilərində iştirak edir və onlar da öz dairələrində liderdirlər. Onlardan biri ölkəmizin NATO-dakı keçmiş nümayəndəsi Qaya Məmmədovdur. O, 31 saylı Suraxanı 2-ci seçki dairəsindən namizədliyini irəli sürür və hazırda 51% səslə öndədir. Azərbaycan Xarici İşlər Nazirliyinin Lingvistik Təminat İdarəsinin müdürü Rizvan Nəbiyev 49 saylı Abşeron 2-ci seçki dairəsində 46,7% səslə rəqibini üstələyir. 49 yaşlı Rizvan Nəbiyev əvvəllər Azərbaycanın Almaniyadakı səfirliyində müşavir olub. Azərbaycanın Cənubi Afrika Respublikasında müvəqqəti işlər vəkili, diplomatik missiyanın rəhbəri Zaur Şükürov isə 47 saylı Sumqayıt Abşeron Qaradağ seçki dairəsindən 44,5% səslə irəlidədir. Təkrar edirəm, əziz dostlar, Azərbaycanın Cənubi Afrika Respublikasında müvəqqəti işlər vəkili, diplomatik missiyanı rəhbəri Zaur Şükürov isə 47 saylı Sumqayıt Abşeron Qaradağ seçki dairəsində 44,5% səslə irəlidədir. Və dostlar, demək, çox maraqlı bir statusla sizi mən danış etmək istəyirəm.
Rövşən Əliyevdən maraqlı bir status var. Bu faiz bölgələri ilə bağlı, faiz bölgələri ilə. Ki guya demək, guya 50%-dan Rövşən Əliyev yazır. Dostlar, bu mövzu sizin də daha doğrusu statusa maraqlı mövqeyiniz maraqlıdır. Siyahıda 50%-dan aşağı səs yəqin xəbərdarlıqdır. Təkrar edirəm, Rövşən Əliyev yazıb bunu. Siyahdakı 50%-dan aşağı səs yəqin ki, xəbərdarlıqdır. Sarı kart kimi bir şey. Yəni, keçirdik. Amma başını aşağı sal, çörəyini ye. Danışandan qabaq məsləhətləş, arada öz sözlərini soxuşdurma. Erkin qədirliyini nəzərdə tutur. Bax, sən özün Siyavuş olmaq istədin, amma hələ öz üstündə çalışmalısan. 17 balın çatmır. 17 balın çatmır. Və bunu Rövşən Əliyev yazıb, dostlar. Bunu Rövşən Əliyev yazıbdı. Və rəylər də diqqətə çatdıracam. Dostlar, bir də hamınız yəqin ki, tanıyırsınız. Kəramətdən maraqlı bir, Kəramət Böyükçöldən maraqlı bir status var. Həmin statusda diqqətə çatdırmaq istəyirəm. Seçkilərlə bağlı. Və görün, siz razılaşırsınız mı? Seçkidə səsi uğurlanan da xalqdır. Qutulara topa bülletin dolduranlar da xalqdır. Qarabağ uğrunda döyüşmüş qazinin biri namizəddir, səsi uğurlanır. Baxırsan ki, qutuya bülletin dolduran da qazidir. Bir qardaş şəhid olub, obri qardaşı seçkidə karusel əməliyyatı həyata keçirir. Bizi nə günə qoyublar ilahi? Adamın dili, topuğu quruyur. Təkrar, ehtiyac var mı statusu deyim, dostlar? İstəyir sizə bir də deyim. Kəramət Böyüksöl deyir, seçkidə səsi uğurlanan da xalqdır, qutulara topa bülletin doldulanlar da xalqdır. Qarabağ uğrunda döyüşmüş qazinin biri namizəddir, səsi uğurlanır. Baxırsan ki, qutuya bülletin dolduran da qazidir. Bir qardaş şəhid olub, obri qardaşı seçkidə karusel əməliyyatı həyata keçirir. Bizi nə günə qoyublar ilahi? Adamın dil, dodağı quruyur. Və rəylərdə yazırlar, nədir budur, buyur qardaş. Və hətta bir nəfər yazır Elbur İsmailov ki, məni qınamayın, amma biz xalq olaraq Sovetdən sonra məhv olmuşuq. Biz düzələn deyilik. Davam edirəm, dostlar, davam edirəm. Çox xahiş edirəm, yazın. Yazın. Yazın, çox maraqlı mövzularımız var, dostlar. Ondan sonra keçirəm sizin rəylərinizə. Rəylərinizə. Dostlar, yaşlı deputatları əvəz edən həm yaşıtları 70-i ötmüşlər siyasında nə dəyişdi? Əziz dostlar, dəyərli tamaşaçılar, hörmətli rejissor, bir diqqətli ol, burada çox bir tərbiyəsiz insanlar var. Diqqətli ol, hörmətli rejissor, xəbəri deyim, keçirəm. Yaşlı deputatlarla bağlı, yaşlı deputatları əvəz edən həm yaşlılar, 70-i ötmüşlər siyasında nə dəyişdi? Görək nə dəyişdi, dostlar.